Salam aleykum, Allah barakat. Əziz və dəyərli Müsləman bacı və qardaşlarım, şiəliyi tanımaq barəsində 165-ci videodur. Paylaşmağı, bölüşməyi yaddan çıxarmayın, dəyərli müsəlmanlar. Baxın, görün, bu şiə elm əhli söyləyir ki, Allah Taalanın ən böyük ayəti xəlq etdiyi bir şey Həzrəti Əlidir. Allahu akbar. Dinləyin, dəyərli müsəlmanlar. Fəali ibn Əbi Talib huvəl ayətul uzma. La tujad ayə lillahi uzma və kubra. Həzrəti Əli Allah Taalanın ən böyük ayətidir və Allah Taalanın ondan böyük və əzəmətli bir ayəti olmamışdır. Əkbəru min Əliyin əleyhi əssəlam. Allahu